Da bizim peletlər yaxından çək. Koreya peletləridir. Hiss vermir, boğmur, tüstü vermir. Əsas da ki, bax, bu pelet sobalarını qaraltmır. Bizdə orijinaldır həmişə olduğu kimi. Və orijinal belə pelet bizim kaminimiz gəlib bağlı məkanlar üçün. Şüşə üç tərəfdəndir, bax, ağır maşına, üç tərəfli şüşə, yanmayan, partlamayan. Buradan peletləri doldurursan, durur, tökdün bura, bağladın hardasa 3 saat, 4 saat qəşəng evi qızdıracaq. Hardasa 70-80 kvadratı polnu qızdıra bilir. Bu cür bax belə açılır, bağlanır. Buradan kül şey pelet tökülür. Bura kül getdi mi? Kül gedəndən sonra buradan boşaldırsan çox rahat. Səviyyə bir şeydir, yaxından çək. Bax buradan belə tənzimləyirsən. İşıqdan çəkir, işıq düşsün bura. Erendemir brendinindir. Maşnyak Superento. Buradan da bax. Hava tənzimləri var. Buradan borunu belə qoşursan, borunu çıxarırsan şöyle. Evdə də bax regulovka elə bilirsən. Az, çox. Bu gözəl kaminin də bizdədir. Bizdə həmişə orijinal məhsullardır. Qril kapı məxsus pelet sobalar, ucuz mucuz, atsız matsız sex malları deyil. Burada isə bax, bu da zavod malı Erendemir 80 illik zavoddur. Və təbii ki, yenə deyirəm, peletlərimiz hiss etməyən, qaraltmayan, boğmayan, zəhərləməyənlərdir. Gəl götür, gəl götür, apar, kef eləcək.